Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidməti Neftçala rayonunda vəzifəli şəxslərlə bağlı keçirilən əməliyyat barədə yeni məlumat yayıb. Toplanılmış materiallarla rayon üzrə hakimiyyətinin başçısı İsmail Vəliyevin mütəmadi olaraq vəzifə səlahiyyətlərindən sui-istifadə edib, təhsil, səhiyyə və digər yerli dövlət təsisatları rəhbərlərindən müxtəlif adlar altında şəxsən pul vasitələri tələb edərək almasına əsaslı şübhələr müəyyən olunub. Həmçinin İsmail Vəliyevin şəxsən habelə icra hakimiyyəti başçısının birinci müavini Vurğun Əkbərov, memarlıq və tikinti şöbəsinin müdiri Vüqar Nağıyev, tabeçiliyində olan digər vəzifəli şəxslər vasitəsilə rayon ərazisində fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən müxtəlif adlar altında pul vəsaitləri tələb edərək almasına əsaslı şübhələr müəyyən edilib. Həmin pulda rayon icra başçısına verməklə etmişəm. Mən özümdə qeydlər aparmışam icra başçısının göstərişi əsasında müraciət edən şəxslərdən müəyyən olan qiyməti, məbləği almışam. İsmail Vəliyevin, Vurğun Əkbərovun, icra başçısının müavini Gültəkin Sadıqovanın, ərazi idarəetmə və yerli özünü idarəetmə orqanlarla iş şöbəsinin müdiri Anar Cəfərovun xidməti otaqlarına, məhkəmənin qərarı əsasında keçirilən baxış zamanı müxtəlif yerli icra hakimiyyəti və digər yerli dövlət orqanlarının vəzifəli şəxslərindən, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən alınmış vəsaitlərin, öz əl yazmaları ilə tərtib olunmuş siyahıları, külli miqdarda pul vəsaitləri, sənədlər və iş üzrə əhəmiyyət kəsb edən digər dəlillər aşkar edilərək götürüldü. Sizinlər yazmazdı? Bəli. Bunlar sizinlər yazmazdısa nələri qeyd edir burada? Yəni, əmin o məktəb direktorları bizə verdiyi şeydir, mən özüm qeyd eləmişəm. Aparılan araşdırmalarla İsmail Vəliyev tərəfindən təmir tikinti abadlıq işlərinə ayrılan dövlət vəsaitlərinin müəyyən hissəsinin nağdlaşdırılaraq mənimsənildiyi, vəzifə səlahiyyətlərindən sui-istifadə edilməklə rayon ərazisində torpaq sahələrinin özbaşına tutulduğu, qanunsuz olaraq şəxsi məqsədlər üçün istifadə edildiyinə, həmin ərazilərdə qanunsuz tikinti işləri aparıldığına əsaslı şübhələr müəyyənləşib. İstintaq araşdırmaları ilə həmçinin dövlət qayğısı ilə əhatə olunmuş işsiz və az təminatlı vətəndaşların ictimai işlərə cəlb edilərək aylıq qazanc əldə edə bilmələri üçün onlara məxsus əmək haqqı kartlarının İsmail Vəliyev tərəfindən müxtəlif adlar altında ələ keçirilməsinə əsaslı şübhələr müəyyən edilib. Qeyd olunan vəzifə səlahiyyətlərindən sui-istifadə faktlarının təhsil, səhiyyə və digər yerli dövlət orqan və müəssisələrində davamlı korrupsiya əməllərinin törədilməsinə yol açdığı təsbit olunub. Cinayət işləri üzrə İsmail Vəliyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, külli miqdarda təkrar rüşvət alma, mənimsəmə faktlarına görə Vurğun Əkbərov, Anar Cəfərov, Vüqar Nağıyev, rayon mərkəzi xəstəxanasının baş həkimi Telman Zahidov, rayon təhsil şöbəsinin müdiri Əjdər Kərimov və digərləri rüşvət alma və rüşvət vermə ilə bağlı faktlara görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə şübhəli şəxs qismində saxlanılıblar. Hazırda cinayət işi üzrə bütün halların tam hərtərəfli araşdırılmaqla təqsirli şəxslərin dairəsinin müəyyənləşdirilərək istintaqa cəlb olunması istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.